Борис Мектеев тағы дейін деп. Söz vermiştim, söz vermiştim görüşüne yaz zaman. Gelanmasam dağlar menden incime. El hasratlı yurtlarının gözyaşını silenmesem dağlar menden incime. Değer değmez kışta karın xatrine. Dolanasan bir palıdın sətrine. Şehli şehli güllerinin ətrine. Belenmesem dağlar menden incime. Dağlar bana gel gel desen ureçte, gel bana bu yerlerde kalardım. Tabiatla sevincimi derdimi, böyle bana bu yerlerde kalardım azizim. Ne güzeldi bu yerlerin havası, ben geçsem de gönlüm burada kalasın. Gönlüm burada kalasın. Sevse beni bir, sevse beni ay bir zalimin balası. Böyle böyle bu yerlerde kalardı. Söz vermiş diyeyim, görüşüne yalnız da ben. Söz vermiş diyeyim, görüşüne yalnız da ben. Gelemesen dağlar benden incime. El hasreti yurtlarının gözyaşı. Hay maşallah. El hasreti yurtlarının gözyaşı silenmesin dağlar benden incime. Al getir, al getir. Aileti. Yine fikrim ötencine kaydı. Yenə gəlib yada düşdü cavanlıq. Qartal kimi baş vurardım göylərə. Bilməz idim qəhri qada cavanlıq. Tafkıranda məni ildən iləsən. Xəyal kimi gəlib getdin eləsən. Neyləyim ki dönüb geri gələsən. Sən atdısan mən piyada cavanlıq. Kaş insan ömrü həmişəlik olaydı. Açan gün nə saralaydı, nə solaydı. Heç olmasa ürəyimdə qalaydı. Saçlarımda qalmasa zaman. Ah, çatalara dəydi gözüm. Baxdı oğlum, baxdı qızım. Min sualla dindi sazım. Bu nə qardır, bu nə boran. Doğrudan mı qocalıram? Ötən günlər dönməz geri. Nə tez açdım zirvələri. İndi budur pillələrim. Mən qalxıram aram aram. Doğrudan mı qocam? Toplasaq da min gülsək. Arzu sonsuz ömür gödək. Geri dönən cəmilər tək. Sahillərə yan alıram. Aman Allah, aman Allah. Doğrudan mı qocalıram? Doğrudan mı qocalıram? Doğrudan mı qocalıram? Söyfəh deyər ayağına gelmeye. Ey, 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 ey
ay fəhdiyəm, ayağına gəlməyə, haray məlləm, bol dərdini bölməyə. Bir arzum var qıcağımda ölməyə, ölənməsəm, dağlar məndən incimə. Çaydan içine alqışlayaq. Bu gözəl anı alqışlayaq. Fariz Mehdiyev kanalına abunə olmağı unutmayın.